Ölkənin gələcəyini quracaq şəxslərdən biri olmaq istəyirsiniz? Yüksəliş müsabiqəsinin sizə verdiyi şansdan faydalanın. Yüksək intellektual zəka, innovativ yanaşma, qərar qəbul etmə və strateji düşünmək bacarığı. Bu bacarıqlara malik olduğunuzu düşünürsünüzsə, yaşınız 21-dən 51-ə qədərdirsə, Azərbaycan vətəndaşısınızsa və ən azı 2 illik idarəçilik təcrübəniz varsa, yüksəlişə qatılın və əsl lider olduğunuzu hamıya nümayiş etdirin. 20 finalçıdan biri olmaqla idarəçilər üçün ən yaxşı proqram və təlimlərdə iştirak etmə hüququ, fərdi inkişaf üçün 20.000 manatlıq qrant qazanacaqsınız. Müsabiqədə qalib gəlsəniz, bir il ərzində böyük şirkətlərin top menecerləri, ictimai xadimlər və dövlət qurumlarının rəhbərlərindən karyera məsləhətləri alacaqsınız. Yüksəlişə doğru ilk addımı qeydiyyatdan keçərək at. Qeydiyyat növbəti mərhələlərdən ibarətdir. Birinci mərhələ, www.yüksəliş.az saytına daxil olun və sol aşağı küncdəki qeydiyyat düyməsini sıxın. Açılan pəncərədə şəxsiyyət vəsiqənizin fin kodunu, təvəllüdünüzü və e-mail ünvanınızı daxil edin. İkinci mərhələ, elektron poçtunuza göndərilən link vasitəsilə e-mailınızı 24 saat ərzində təsdiqləyin. Linkə daxil olun və şəxsi kabinetin şifrəsini təyin edin. E-mailı təsdiqləmədiyiniz təqdirdə müraciətiniz sıfırlanacaq. Üçüncü mərhələ, təyin etdiyiniz şifrə və e-mail vasitəsilə hesaba daxil olaraq mobil nömrənizi qeyd edin. Dördüncü mərhələ, qeydiyyat anketinizi doldurun. Daxil etdiyiniz şəxsi məlumatların doğruluğuna və cavablandırılması mütləq olan bölmələrin tam doldurulmasına diqqət yetirin. Yadda saxla düyməsini sıxaraq qeydiyyatı tamamlayın. Yanlış məlumat daxil etdiyiniz halda bu haqda bizimlə əlaqə bölməsi vasitəsilə məlumat verə bilərsiniz. Qeydiyyatdan keçin. 20 finalçıdan biri olun. Yüksəliş sizinlə başlasın.